Ümmət üçün mühüm dərslər silsiləsinə Allahın izniyle devam edirik. Əl-xamis min şurutihə, yəni 5-ci lə ilə olan şərti oydu ki, biz götürdük elm şərti, yəqinlik şərti, ixlas şərti, sidq şərti. Elm, yəni elmin əksi nədir? Cahillikdir. Yəni insan lə ilə Allah, Muhammed Rasulullah deyən insan bu kəlmənin mənasını bilməli, onun dəlalət etdiyi şeyləri bilməli və ona əməl etməli. İkincisi, yəqinlik. Yəni bu barədə yəqin olmalı insan. Yəni yəqinlik nəyin əksidir? Şəkkin əksidir. Ona görə yəni biləndən sonra da gərək yəqin olasan, şəkk eləməyəsən. Sonra ixlas, ixlasın əksi nədir? Riyadır, riya. Bəli, riyadır. Hansı ki insan bunda yalnız Rəbbi üçün əməl eləyir, riyadan uzaq durur, yəni başqa insanların mülahazasını, başqa insanların yəni onun ibadətinə baxmağına fikir vermir. Yəni yalnız Allah üçün edir. Və sonra hansıydı? Sonra sidq. Sidq də əksi nədir? Yalan. Yəni sidq də əksi, sidqin əksi yalandır. Yəni doğru olmalısan, yəni yalan olmamalıdır. Sidqin də sidq olan insan, ixlas olan insan riyadan qorunur. Sidq olan insan nədən qorunur? Ha? Həm nifaqdan, həm də ucubdan. Həm də ucubdan. Çünki Rəbbi ilə sadiq olan, Rəbbi ilə doğru olan insan bilməlidir ki, yəni onu müvəffəq edən Allahdır, Rəbbidir. Əgər Allah onu müvəffəq eləməsə, o heç vaxt özü müvəffəq ola bilməz. Ləulallah məhtədeynə, sahabələr deyərdilər ki, radiyallahu anhum, əgər Allah bizi hidayət etməsəydi, biz hidayət ola bilməzdik. Və lə sumnə, və lə təsaddaqnə, və lə salleynə. Nə oruç tuta, nə sədəqə verə, nə namaz qıla bilməzdik. Yəni müvəffəq eləyən kimdir? Yalnız Allahdır, Rəbbimizdir. Və həmçinin Allah təala Quranda, yəni möminlərin adından da, yəni deyir ki, elhamdülillahi hədənə lihəzə. وَمَا كُنَّا لِنَهْتَدِيَ لَوْلَا اَنْ هَدَانَ اللّٰهِ Allah həmd olsun ki, bizi buna Allah təala hidayət edib. Əgər Allah bizi hidayət etməsəydi, biz ona hidayət ola bilməzdik. Və bugünkü əl-məhəbbətu, yəni 5-ci şərti, lə ilə Allahın, əl-məhəbbətu əl-münafiyyətu l-buğdi vəl-kurhi. Yəni, məhəbbət onun əksi nədir? Qəzəb, buğd eləmək, yəni qəzəb eləmək, buğ nifrət eləmək və ikrah eləmək. Nifrət və İkrah. Deməli, məhəbbət. Məhəbbətin əksi nədir? Nifrət eləmək və ikrah eləmək. Nifrət eləmək və ikrah eləmək. Yaxşı, nəyi sevmək, nəyə ikrah eləmək? Bən yuhibbə qailuhə Allah əzzə və cəllə. Allaha əzzə və cəllə və rəsuləhu və dinəl-İsləmi. Kim lə ilə Allah deyərsə, Allahı, rəsulunu və İslam dinini sevməlidir. Vəl-müslimunə المسلمين القائمين بأوامر الله الواقفين عند حدوده يعني o müsəlmanlar ki o sözü deyib la ilahe illallah sözünü deyib onları sevməlisən. La ilahe illallahın məhəbbət şərti odur ki kim ki bu la ilahe illallah sözünü deyib sən onları sevməlisən. Yəni onlara səndə yəni səndə onlara nə olmalıdır? Sevgi olmalıdır. Və həmçinin kim ki Allahın əmrlərini yerinə yetirir, kim ki Allahın həddlərində dayanır, yəni Allahın həddlərini aşmırsan onları nəyinməlisən? Sevməlisən. Həmçinin nəyə qəzəb eləməlisən? Və yubğida mən xalifə lə iləhə illallah. Kim ki lə iləhə illallaha müxalif olursa, ona nə eləməlisən? Qəzəb eləməlisən. Bimə yunaqiduhə min şirkin və kufrin və bimə yədullə alə iştiratil məhəbbəti. Yəni, o şey ki, şirkdir, küfürdür. Ona görə öyrənmək lazımdır ki, nə şirkdir, nə küfürdür. Bəzi insanlar şirki küfürü öyrənir ki, kimisə təkfir eləsin. Buna görə deyil. Şirki küfürü öyrənməlisən, sən düşməyəsən. Ona görə Hüzeyfə radiyallahu anhu deyir ki, bütün Allah Rasulü sallallahu aleyhi ve sellem sahabələri gəlib xeyir haqqında soruşadılar. Mən şər haqqında soruşardım ki, ora düşməyim. İnsan, yəni necə ki şahiddir ki, yəni şəri öyrən, şər üçün yox, ona düşməmək üçün. Şəri öyrən, şər üçün yox, şərə düşməmək üçün. Ona görə insan, yəni şirkə, küfrə və onun əhlinə nə eləməlidir? Qəzəb eləməlidir, buğd eləməlidir. Hansı ki, burada lə illallah yəni nədir? Bu məhəbbət şərti lə illallah da burada şərtdir. Şərtdir ki, sən belə olmalısan. Və həmçinin Allah təala buyurur ki, kafirlər və müşriklər haqqında və minən nəsi mən yəttəxizu min dunillahi əndədən yuhibbunəhum ki, hubbillah və ləzin əmən əşəddü hubbəllillah. İnsanlardan elləri var ki, Allahdan qeyrilərini, Allaha tay tutaraq, Allahı sevdiyi kimi onları sevərlər. İnsanlardan elələri var ki, Allahdan qeyrilərini Allaha tay tutaraq, Allahı sevdiyi kimi onları nə edirlər? Sevərlər. Ona görə Allahın sevgisinin üzərinə heç bir sevgi ola bilməz. Əgər bir müsəlman
Allah'ın sevgisinin qabağına başka şey koyursa, bu la ilallahın məhəbbət şərtini pozmuş sayılır. Düz o deməkdir ki, la ilallahın məhəbbət şərtinin əslini aparır. Həmçə burada yaxşı bir fayda var. Bax, bu la ilallahın şərtləri var, bu dediyimiz. Bunların əsli var, bir de var bunların kamilliyi var. Şartul mutlaq, bir de var mutlaq o şart. Yəni, bu şərtdən kimdəsə nəsə varsa, o müsəlman olur. Amma heç nə yoxdursa, o heç çox müsəlman ola bilməz. Yəni, bir insan heç Allahı sevmir, heç Rasulunu sevmir, heç dini sevmir, heç müsəlmanları sevmir. O nədir? Bu insan müsəlman ola bilməz heç vaxt. Lakin onda Allahı sevgisi varsa, Rasuluna sevgi varsa, Quranı sevgi varsa, müsəlmanlara sevgidən bir pay varsa, o nədir? O ilə İslam'a girir. Və həmçinin başqa elm bilmək, ilə Allahdan nəsə bilmək, var kamil bilmək, var nəsə bilmək. Var kamil sidq olmaq, var sidqdən nəsə olmaq. Həmişə görsən, hətta təkfir əhli bunu eləyir, qarışdırır, görsən insanları təkfir edir, deyir ki, onda filan şərt yoxdur. Amma bu ki var onda şərt. Şərtin əsli var onda. Ondan yəni təkfirdən uzaq olmaq lazımdır, yəni xeyir gətirmir. Vallazina amanu ashaddu hubban lillah, yəni iman gətirənlərin Allah'a olan sevgisi daha şiddətlidir. Burada iki təfsir var. İman gətirənlərin Allah'a olan sevgisi müşriklərin Allah'a olan sevgisindən daha nədir? Daha yəni şiddətlidir. Nəyə görə? Çünki iman gətirənlər Allahı xalis olaraq sevirlər. Onların məhəbbətində qarışıqlıq yoxdur. Yəni amma müşriklərin isə məhəbbətində qarışıq var. Yəni onlar görürsən ki, Allahla yanaşı başqalarını sevirlər. Hətta bəzən Allahdan da daha çox sevirlər. Ona görə bu nədir? Bu, yəni müşriklərin sevgisindən. Yəni bu da şirkdir. Ona görə bu ayədə Allah'tan məhəbbəti, məhəbbətin dəlilidir bu. Yəni Allahın sevgisinin qabağına, Rasulun sevgisinin qabağına, yəni İslam dini sevgisinin qabağına heç nəyə qoya bilməzsən. Heç bir sevgi ora yəni çata bilməz. Ona görə Allah Rasul bax hədisinə deyir. Deyir ki: "Lə yu'minu ahadukum hatta akuna ahabba ilayhi min validihi və uladihi və nasi ecma'in." Deyir ki, sizdən biriniz iman gətirmiş olmaz məni öz anasından, atasından, övladından və bütün insanlardan çox sevməyincə. Deməli bizdən birimiz kamil iman gətirmiş olmarıq. Öz anamızdan, atamızdan, öz övladlarımızdan, bütün insanlardan Allah Rəsulunu çox sevməyincə. Yaxşı. Tutaq ki, iddia elədik ki, Allah Rəsulunu sevirik. Dedik ki, biz Allah Rəsulunu sallallahu əleyhi və səlləm sevirik. Əgər bu iddia varsa, bu iddia özünü sübut eləməlidir. Nədə sübut eləməlidir? Səndir. Yəni, əməl. Tabiçilik. Bəli, Muhammed Rasulullah. Yəni, Allah Taala o vaxt insanlar deyəndə ki, biz Muhammed sevirik, sallallahu əleyhi və səlləm, altı ayə nazil elədi. Deyir ki, "Qul in kuntum tuhibbuna Allaha fattabi." Onlar deyir ki, Allahı sevirik. Yəni onlar da Allahı sevirik. Allah Taala ayə nazil elədi ki, "Qul in kuntum tuhibbuna Allaha fattabi'uni." Deyir ki, siz Allahı sevirsinizsə Muhammedə tabi olun. Fattabi'uni, yəni mənə tabi olun. Yəni Muhammedə sallallahu əleyhi və səlləmə. Yuhibbukum Allah, Allah da sizi sevsin və yaghfir lakum zunubakum. Və sizin günahlarınızı bağışlasın. Vallahu ğafurur rahim. Həqiqətən Allah Taala bağışlayan. Ona görə əgər kim Allahı sevirsə, mütləq Allah Rəsulunu sevməlidir. Ona tabi olmalıdır. Və həmçinin buyurur ki, Şeyx Rahimullah, "Ənnə məhəbbətəl müminə lillahi məhəbbətun xalisa." Çünki müminlərin məhəbbəti xalis məhəbbətdir. Lakin müşriklərin məhəbbəti isə subviyə fimə qeyrullahi billah. Fihə qeyrullahi billah. Yəni Allahla o məhəbbəti Allahla yanaşı qoyub, Allahla bərabər sevirlər onlar. Halbuki hansı ki o nədir? Şirkdir, yəni olmaz. Lihəzə yəquluna yəvməl qiyaməti izə udxilun nara. Ona görə həmin o müşriklər qiyamət günü Allahdan qeyrilərini, Allahdan daha çox sevənlər və yaxud da Allahın məhəbbətinə tay edib Allahla bərabər sevənlər qiyamət günü o da daxil olunacaqlar. Və onlar deyəcəklər ki, "Tallahi in kunna ləfi dalalin mubin iz nusavvikum li rabbil aləmin." Deyir ki, Allaha and olsun ki, biz həqiqətən açıq-aşkar zəlalətdə olmuşuq. İz nusavvikum li rabbil aləmin. Aləmlərin Rəbbi ilə kimisə tay tutmuşuq. Aləmlərin Rəbbi ilə kimisə tay tutmuşuq. Ona görə şirk nədir? Allaha xas olan şeylərdə ortaq qoşmaq. Bax, bu şirkin dəlilidir Qurandan. İz nusavvikum, tallahi in kunna ləfi dalalin mubin, iz nusavvikum li rabbil aləmin. Əzbərləmək lazım ayəni.
Yəni Allah'a and olsun ki biz açıq aşkar zəlalətdə olmuşuq alimlərə Rəbbi ilə, yəni kimisə tay tutmuşuq alimlərə Rəbbi ilə. Fəla ilahe illallah innamə tənfa'u indamə takunu nabi'atan min muhabbətillahi və muhabbəti li hazihi kəlimətil azimə. Muhabbətin limə dəllət alayhi min təvhidillahi və ikhlasiddin lehu və muhabbəti li əhlihə və əmalihə. Min ad-du'a'i al-azim al-ma'suri an an-nabi sallallahu alayhi ve sellem. Yəni bax bu kəlmənin dəlalət etdiyi şey nə vaxt bu kəlmə fayda verir? Yəni bu kəlmə la ilahe illallah nə vaxt fayda verir? O vaxtı ki qəlb Allahın sevgisi ilə dolu olanda. Və Allahın sevdiyi şeyləri sevməklə dolu olanda və Allahın rəsulunu sevməklə dolu olanda. Həmçinin bu kəlmənin dəlalət etdiyi şeyləri sevəndə bu kəlmə nə olur? Fayda verir. Necə ki Allah rəsulundan, yəni böyük bir duada varid olub ki, əsəluka hubbəkə. Ey Rəbbim, səndən sənin sevgini istəyirəm. Və hubbə men yuhibbukə. Səni sevənləri sevməyi istəyirəm. Və hubbə əməlin yuqarribuni ilə hubbukə. Mənə elə bir əməli sevdir ki, o əməl məni sənin sevgivə yaxınlaşdırır. Duayı var, subhanallah. Ey Rəbbim, səni sevməyi istəyirəm. Səni sevənləri sevmək istəyirəm. Və sənə yaxınlaşdıran, sənin məhəbbətinə yaxınlaşdıran əməlləri sevmək istəyirəm. Və həmçinin başqa hədisdə Ənəs rəziyallahu anhu hədisində gəlir ki, bu hədis çox əzəmətli hədisdir. Və bu hədisdə də bitirək Allahın izni ilə. Deyir ki, Allah Rəsulü sallallahu əleyhi və səlləm ennehu qal: "Səlasun men kunna fihi vəcədə bihinna halavatul iman." Əgər kimdə 3 şey olarsa, o insan deyir imanın şirinliyini dadar. Kimdə 3 şey olarsa o insan imanın şirinliyini dadar. Birincisi, men kana Allah və Rasulu əhəbbu iləyhi, əhəbbə iləyhi mimmə sivahuma. Allah və Rasulu, yəni o qədər ona sevimlidir ki, başqa heç nə o qədər sevimli deyil. Yəni Allah Rasulunu o qədər sevir ki, başqa heç nə o qədər sevmir. Bu kəs imanın şirinliyində var. İkincisi, və yuhibbəl mar'a la yuhibbuhu illə lillah. Bir kəsi sevəndə yalnız Allah üçün sevir. Bax, bir kəs sevəndə nəsə ummur orada, başqa nəsə ummur. Ha, bu qəlb əməlidir, qəlb. Həmişə sən özünə bu barədə nəsihət elə. Deyirəm, mən filan kəsi sevirəm, mən filan kəsindən yaxınlıq edirəm, mən filan kəsindən dostluq edirəm. Nəsə varmı burada? Yoxsa sırf Allah üçünmü burada? O iman gətirənlərin sevgisi nə qədər gözəldir. Əl-əxillə-u yəvmə izin ba'duhum li ba'din adu illəl-muttəqin. Yəni, həmin günü, qiyamət günü, yəni dostlar bir-birinə düşmən olacaq. Nəyə görə? Çünki onların bu sevgi olmayıb onlarda. Onlar bir-birini Allah üçün sevməyiblər. Ona görə onların arasında balaca bir problem olan kim görsən, illərlə küsülü qalırlar. İllərlə görsən, düşmən olurlar. Nəyə görə? Çünki Allah üçün sevməyib. Amma sən Allah üçün sevəndə sabah problem olan kim Allah üçün də bağışlayırsan onu. Çünki sənə sevgin Allah üçün. Həmçinin bax, yaxşılıq məsələsi. İnsan yaxşılıq eləyəndə Allah üçün eləməlidir. Yəni, kimsə üçün eləmə, onun özü üçün eləmə. Demək ki, o mənim dostum, mən ona görə onu eləyirəm. Yox, Allah üçün elə. Çünki Allah üçün olan qalacaq. Yəvmə lə yənfəu məlum və lə bənun illə mən ətəlləh və qəlbi səlim. Yəni, o gün nə övladlar, nə mal dövlət, nə o Allah üçün olmayan yaxşılıqlar heç nə fayda verməyəcək. İllə mən ətəlləhə və qəlbi səlim. Allaha tərəf gələn salamat qəlbdən başqa, yəni salamat niyyətdən başqa. Yəni, sən o yaxşılığında Allahın rızasını gütsən və o sənə çatacaq qiyamət günü. Nəsə başqa şey gütsən, nəsə istifadə gütsən, nəsə başqa şeylər olsa, Allah heç atmayacaq qiyamət günü. Ona görə ağıllı insan düşünməlidir. Və həmçinin bax, Allah üçün olan şeyə Allah bərəkət qoyur. Həqiqətən sən Allah üçün eləsən, o dostla sənin aran həmişə yaxşı olacaq. Çünki siz Allah üçün sevənlərsə, Allah üçün olan sevgi, bu sevginin tayı bərabəri yoxdur aləmlərdə, dünyalarda. Çünki bu sevgi, ən güclü sevgi də budur. Ən xalis olan da budur. Ən təmiz olan da budur. Və sən belə eləsən, sabah o sənə nəsə pislik eləyəndə sən deməyəsən ki, mən sənə filan yaxşılıq eləmişdim, sən də mənə pislik elədin əvəzinə. Və yaxud da nəsə sən mənə, mən sənə yaxşılıq eləyəm, amma səndən qarşılığını görmürəm. Yox, düzdür, sən insan olaraq qarşılığını verməlisən. Yəni, həl cəzəul ihsən illəl ihsən. Yəni, yaxşılığın əvəzi yaxşılıq deyilmi? Allah təala Quranda deyir. Yaxşılığın əvəzi yaxşılıqdır. Sən özünə görə elədir. Lakin kimdənsə gözləməyində elə deyil. Gözləmə ondan işlə. Allah üçün elə, Allah ona bərəkət versin əməli. Və birinci, o kəsdir ki, imanın şirinliyini dalan Allah üçün sevmək. Allah üçün, yəni Allah və Rəsulunu, yəni hamıdan çox sevmək. İkincisi, Allah üçün kimisə sevmək. Üçüncüsü, ən yükrihə.
en yekraha en yaude ila'l kufri ba'da an anqadhahu Allah minhu kema yekraha an yuqzafa fi'n nar. İki, iman gətirəndən sonra imandan çıxmağı oda atılmaq kimi pis görərsə, imanın şirinliyini dadar. Necə? İman gətirəndən sonra imandan dönməyi, küfrə qayıtmağı, cahilliyə qayıtmağı oda atılmaq kimi pis görərsə, yəni deyərsə ki, mən oda atın razıyam, amma mən bundan namazı tərk eləyə bilmərəm, ibadət tərk eləyə, məscidi tərk eləyə bilmərəm. Belə olarsa, o insanın iman şirinliyini dadar. Başqaları şirinliyin, iman şirinliyi yoxdur onlarda. Və bu üç şey varsa, insan imanın şirinliyini dadar. Allah bizə onu nəsib eləsin. Fikir verin burada, deməli, qayda. Bir, birincisi Allahın və Rasulunun sevgisi. İkincisi, Allahı və Rasulu sevənləri sevmək. Allahı və Rasulu sevənləri sevmək. İkincisi, onun əksinə ikrah eləmək. Deyir ki, küfrə, yəni imandan çıxmağı, küfrə qayıtmağı, oda atılmaq kimi pis görmək. Fikir ver. Deməli, bax, şərtini, lə Allahın şərtini deyir Allah Rasulü bu hədisdə. Deyir ki, yəni Allahı sevmək, Allahı sevənləri sevmək, müsəlmanları sevmək və həmçinin nəyi sevmək? Küfr, ikrah eləmək, buğd eləmək. Yəni, küfrə qayıtmağı və yaxud da küfr və küfr əhlinə, şirk və şirk əhlinə neynəmək? Buğd eləmək. Və burada bir məsələni də qısaca olaraq qeyd edeyim. Bax, həmçinin bidət əhli, bidət əhlinə də buğd eləyə bilərsən. Amma bu buğd, bu nifrət, bu yəni bu ikrah eləmək kamil olmamalıdır. Hər kəsdə olan imanın dərəcəsi qədər onu sevməlisən. Müsəlmandır çünki Allaha və Rəsuluna iman gətirib. Lakin onda olan bidətlərə, asiliklərə, masiyələrə görə nə insana nifrət eləyirsən. Buna deyirlər vəla vəlbəra. İman miqdarında sevgi olmalıdır, küfr miqdarında yəni nə olmalıdır? Yəni ikrah olmalıdır, buğd olmalıdır. Necə ki Şeyx Albani rahimullah deyir ki, yəni hər bir müsəlman onda olan İslamın miqdarı qədər sevinməlidir. Yəni onda olan, yəni asiliklərin, onda olan bidətlərin miqdarı qədər də ona nə olmalıdır? Buğd olmalıdır. Və həmçinin asilik əhli, yəni misal üçün fasik əməllər eləyənlər. Onları sevirsən, lakin əməllərinə nə edirsən? Nifrət edirsən. Əməllərinə, onların özünü müsəlman kimi sevirsən və əməllərinə nə edirsən? O fisk əməllərinə nifrət edirsən. Allah bir daha doğrusunu Allahdan istəyirəm ki, bu məhəbbət şərtinə bizi əməl etməyə müvəffəq eləsin. Və axiru da'vana elhamdülillahi rəbbil aləmin.